Təkrar izləyək. Daha sonra qola sevinər Yugos Matic. Onun ötürməsi cərimə meydançası istiqamətinə. Burada qayda pozuntusu gözləyirdi. Burada qayda pozuntusu yox idi əziz tamaşaçılar. Şey verin. Sonradan top qapıdı xəttini keçdikdən sonra Bojanovski özünü yerə atır. Belə epizoda qayda pozuntusu deməzlər, çünki qapı meydançasında da deyildi, qapçı meydançasında da deyildi. Qapçı meydançasından kənarda idi və Donald